نستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا. ما بعد، فأوصيكم ونفسي بتقوى الله، وهي وصية الله للأولين والآخرين، ولقد وصينا الذين أوتوا الكتاب من قبلكم وإياكم أن اتقوا الله. أم برنجي تقوى olmağızı tövsə edirəm. Çünki bu Allah Taala'nın həm bizə həm bizdən əvvəlki ümmətlərə etdiyi bir tövsiyəsidir. Ona görə Allah Taala öz kəlamında buyurur ki, biz sizdən əvvəlki əhli kitaba tövsiyə etdiyimiz kimi sizə də Allahdan qorxmağı tövsiyə edirik. Və İmam Sabuni Rahiməhullahın kitabının şərhini davam edirik. Sələflərin eytiqadı və hədis əhlinin eytiqadı. Və müəllif dedi ki, kitabında gətirdiyi hər bir söz və ya eytiqad etdiyi, yazdığı hər bir kəlmə şəriyyətin və ya Allahın ad və sifətlərində və ya umumən sələfi mənhəzində əzəmətli qaydalara işarə edə zikr edir sözlərini. Və ya əzəmətli, böyük qaydalara işarə var sözlərində. Və ilk dəstərdən dedi ki, müəllif Allahın ad və sifətlərinə gələndə orada da qaydalar zikr edib və bəzilərini zikr etmişik. Və ən əzəmətli qaydalardan biri də başlayanda nə dedi? Dedi ki, sələflər, hədis əhli Rəblərini nə ilə tanıyırlar? Sifətləri ilə. Nə ilə? Sifətləri ilə. Və dedi ki, Allah Taalanı ancaq sifətləri ilə tanımaq olar. Yaxşı, bəs sonra başqa bir qayda gətirdi və dedi ki, sifətləri də yalnız nə ilə tanımaq olar? Vəhi ilə, bəli. Quran və sünnə ilə, vəhi ilə. Və vəhi də nədir, dedi, yenə qayda kimi gətirdi. Vəhi nədir? Allahın kitabı və Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsi. Və həmçinin qayda olaraq zikr etdi ki, əgər Allah Taalanın sifətləri və ya adları sabit olubsa, artıq nədir? Eytiqad olunmalıdır. Şərt, əsas şərt nədir? Sabit olsun. Və dedi ki, fərq eləməz, istər Quranda sabit olsun, istər sünnədə sabit olsun və ya istər hər ikisində sabit olsun. Artıq eytiqad olunmalıdır bu sifət. Və həmçinin qaydalardan zikr etdi ki, Allah Taalanın sifətləri haqda danışmaq, Allah Taalanın zatı haqqında danışmaqdır. Çünki Allah Taalanın sifətləri Allah Taalanın zatından və Allah Taalanın sifətlərinin isbatı da nədir? Mövcudluğunu isbat etməkdir. Keyfiyyətini yox. Yəni, keyfiyyətini yox deyəndə, bugünkü dərsdə əsas bunun üzərində qurulur, keyfiyyətini isbat etməyimizin dedikdə, yəni keyfiyyətini isbat etmirik dedikdə nə qəst edirik? Yəni, keyfiyyətini biz bilmirik. Keyfiyyətini biz bilmirik. Və həmçinin dedi ki, Allahın ad və sifətlərinin isbatında əsas dəlil Allah Taalanın buyurduğu kimi leysə kəmitli şey və huva səmiul basir. Onun mislində heç bir şey yoxdur və o eşidən və görəndir. Və bu, dedi ki, bu ayə bütün ad və sifətlərdə ən əsas dəlillərdən biridir, ən əsas dəlildir. Həmsinin dedi ki, qayda olaraq, bəzi adlar haqda deyilən söz eləcə də digər adlar haqda deyilən söz kimidir. Ona görə nə üçün bu qaydanı gətirdi? Bir də təxminə rədd etmək üçün hansılar ki, ad və sifətlərdən bəzisini isbat edib, bəzisini tərk edirlər. Və müəllif keçən dərsdə ayələr gətirdi, dəlillər gətirdi. Daha doğrusu Allah Taalanın bəzi ad və sifətlərini zikr etdi və Şeyx Rabi də ona dəlillər zikr etdi. Necə ki, göz, Allah Taalanın göz sifətinə, üz sifətinə, həmçinin elm sifətinə və qüvvət, qüdrət sifətinə, həmçinin izzət sifətinə və Şeyx Rabi də hamısına bir-bir
dəlillər zikr etdi və dəlilləri də keçən dərsdə zikr etdi. Sadəcə izzət sifətində orada ayədə vələkinnəl münafiqun yox, vələkinnəl münafiqinə la ya'lamun deyir Allah Taala. Yəni münafıqlar bilmirlər. Və Allah Taalanın həmçinin həyat sifətinə, qəzab sifətinə, sevinç sifətinə də dəlillər gətirdi. Hətta sünnədən də Allah Taalanın fərah, yəni sevinç sifətinə dəlil gətirdi, hədisi gətirdi, dəvəsini itirmiş kəsin sevinərək səhv etdiyi və sevindiyindən Allahım sən mənim qulum, mən sənin Rəbbinəm dediyi hədisi gətirdi. Həmçinin Allah Taalanın gülmək sifətinə də dəlil olaraq gətirdi ki, Allah Taala iki kişiyə gülər, hansı ki bir-birləri ilə vuruşub, biri o birisini öldürür və hər ikisi cənnətə girir. Yəni, birini döyüşür Allah yolunda, kafirlərdən kimsə onu öldürür və o şəhid olur, sonra həmin o kafir olan kəs də İslamı qəbul edir və o da Allah yolunda vuruşur, o da şəhid olur, hər ikisi cənnətə girir. Dedi ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu ki, Allah Taala bu hər iki kişiyə gülür. Və sonra müəllifin digər sözünə keçirik. Deyir ki, müəllif İmam Sabuni rahimehullah, min ghayri təşbihin li şeyin min zəlikə bi sifətil mərbubin el-məxluqin. Məxluqatdan və ya xəlq olunmuşlardan heç ki və ya yaradılmışlardan heç birinin sifətinə oxşatmadan. Yəni Allah Taalanın sifətlərini məxluqatın sifətlərindən heç birinin sifətinə oxşatmadan nə edirik? İspat edirik. Və sonra buyurur ki, bəl yəntəhunə fihə ilə mə qaləhu Allahu Teala və qaləhu Rasuluhu. Və bu məsələdə də nəyə qayıdırıq? Əksinə qayıdırıq nəyə? Nə Allah Taala deyib, nə Peyğəmbəri sallallahu aleyhi və səlləm deyib. Yəni, bu o deməkdir ki, istər əqli sifətlər olsun, istər xəbəri sifətlər olsun, bunların əsas sübutunun səbəbi nədir? Allahın kitabı Peyğəmbərinin sünnəsidir. Ona görə qayda budur ki, Allahın adı və sifətləri təvqifidir. Yəni, necə gəlib Quran və sünnədə o cür qəbul olunur. Ondan o tərəfə keçilmir. Ondan o tərəfə keçmirik. Hətta əqli sifətləri xəbər gəlməsəydi bilməzdi. Vəhi gəlməsəydi, hətta əqli sifətləri xəbər gəlməsəydi bilməzdi. Ona görə ağıl nəyə sübut edirsə, əgər sabit olubsa, ona da etiqad edirik və Quran və sünnə nəyi sübut edibsə, xəbər nəyi sübut edibsə, ona da etiqad edirik. Ayırmırıq. Əsas odur nədir sifətlərdə? Sübut olunması. Və sübut olunmaqda da şərt deyil. Dedi ki, qayda olaraq. Dedi ki, şərt deyil ki, çoxsaylı yolla gəlsin. Hətta bir yolla da sübut olsa Allah Taalanın ad və sifətləri, bir ayə ilə, bir hədislə, bir yolla sübut olsa artıq etiqad etmək nədir? Vacibdir. Və buyurur ki, min qeyri ziyadətin aleyh. Heç bir şey artırmadan. Necə gəlib? Elə. Və sonra buyurur ki, min qeyri ziyadətin aleyhi və lə idafətin iləyh. Və heç bir şey də nisbət etmədən. Keçən dərsdə işarə etdi. Dedi ki, bəzi zəlalət əhli Allah Taalanın ad və sifətlərini isbat edəndə görsən özlərinə nəsə əlavə edirlər, artıq bir şey. Məsəl üçün, Allah Taalanın eşitmə sifətini isbat etmək üçün deyir ki, səmi'un bilə səmi'un. Eşidir, amma eşidmə orqanı olmadan. Bu sözü əlavə edirlər. Bu sözü əlavə edilən hansı ki, o söz bidətdir. Və ya istəva bidun müməssə deyirlər. Məsələn, hər şey istəva edib, lakin toxunma olmadan. Hansı ki, nə Peyğəmbər sallallahu aleyhi və səlləm, nə Allahın kitabında, nə də sələflər bu sözləri, bu cür əlavələri etməyib. Ona görə müəllifin bu sözləri belə gətirməsi əzəmətli bir qaydadır ad və sifətlərin isbatında. Yəni, necə gəlib elə, leysə kəmisli şey, və huvə səmiyyəl basır, onun mislində heç bir şey yoxdur, o görən və eşidəndir və Allah ona görə də fikir versək, təşbih əhli ilə, təatil əhli, yəni Allah Taalanın ad və sifətlərini məxluqata oxşadanlarla, Allahın ad və sifətlərini inkar edənlərdən fərqli olaraq əhl-i sünnə bu məsələdə nəyə qayıdıb Allahın kitabına, Peyğəmbərinin sünnəsinə? Necə Allah Taala özünü vəsf edib, elə vəsf edib, necə Peyğəmbəri sallallahu aleyhi və səlləm onu vəsf edib, elə vəsf edib. Ona görə də təşbih əhlinə fikir versən, Allah Taalanın ad və sifətlərini İspat edəndə məxluqatın sifətini oxşadır. Deyir ki, Allahın əli var məxluqun əli kimi, Allahın üzü var məxluqun üzü kimi və yaxud da Allah eşidir məxluq eşidən kimi. İnkar əhli də ona əks müqavildə nə inir? Əslində, inkar əhli də özü də haradasa təşbih edir. Özü də oxşadır. Niyə?
bir oxşatmadan qaçıb, keçən dəfə dedi ki, başqa bir oxşatmaya girir. Bir oxşatmadan qaçıb, başqa bir oxşatmaya girir. Ona görə fikir versən, müəllif deyir ki, vələ təhrifin, vələ təbdilin, vələ təğyir. Təhrif etmədən, inkar edənlər kimi. Dəyişmədən və əvəzinə nəsə qoymadan. Necə Allah Taala vəsf edib? Ər-Rəhmanu aləl ərşdə var. Rəhman ərşə yüksəldi. Mənası başa düşürük. Demirik ki, mənası da bilim. Yox, mənası necə gəlib başa düşürür. Lakin keyfiyyətini biz bilmirik. Keyfiyyətini biz bilmirik. Amma o demək deyil ki, keyfiyyəti yoxdur. Şək yoxdur ki, Allah Taalanın sifətlərinin keyfiyyəti var. Biz keyfiyyəti keyfiyyət vermirik dedikdə, o demək deyil ki, biz keyfiyyəti mütləq olaraq inkar edirik. Keyfiyyəti var, lakin Allah Taala bilir. Məxluqat bilmir. Biz onun keyfiyyətini bilmirik bu sifətlərin. Lakin iman etmişik necə gəlib? Elə. Ona görə də fikir versən, ola Rəhmanın ərşə yüksəlməsi nəyə yozublar? İstəvlə, yəni hökmə altına aldılar və Nəsrani bir şairin şeirini özlərinə dəlil olaraq gətirirlər. Hansı ki, həmin şair Axtalan Nəsrani adı belədir. O şeiri Marvan ibn Həkəmin qardaşı üçün, Bişr üçün, ona mədh etmək üçün, tərif etmək üçün qoşduğu bir şeirdir. Nə deyir? Deyir ki, qad istəvlə Bişrun ələl İraqi min qeyri seyfin vələ dəmin mihraqi. Yəni deyir ki, Bişr İraqı hökmü altına aldı. İstəvə sözünü buradan yozur ki, yəni hökmü altına almaqdır. Qızılsız qan tökmədən. Ona görə Şeyxülislam İbn-i Teymiyyə rahiməhullah deyir ki, Məcmua Fətəvədə 5-ci cilddə 146-cı səhifədə deyir ki, bilinir ki, məlumdur ki, Allahın ad və sifətlərində isbat etmək üçün hədis gəlirsə, onun səhih olmağını sübut etmək lazımdır birinci. Əgər hədisin səhih olmağını sübut etməyə ehtiyac duyuruqsa, gör mənşəyi, mənbəyi bilməyən bir şeirin sübut etməyi, necə, sübuta necə ehtiyacı var. Hansı ki, onun şeiri deyən nəsraniyə nisbət olunur ki, bir nəsranidir, hansı ki, onu ərəb dilinə, yəni o mənada əlavə etmək istəyib, halbuki ərəblər heç vaxt istəvanı istəvlə mənasında işlətməyiblər. İstəvə etməyi hökmə altına almaq mənasında işlətməyiblər. Ona görə deyir ki, Şeyx İslam İbn Teymiyyə rahiməhullah deyir ki, Əbu'l-Muzaffər öz kitabında, İfsah kitabında bu ondan soruşulanda ki, ərəb dilində heç istəvə, istəvlə mənasında gəlib, deyir ki, hədə lə tərifu ləqəb. Ərəblər bu sözü bilməyib. Ərəblər bu sözü bilməyib. Və lə huvə cəizun fi lüqəti. Və onların dilində heç bu icazəli də deyil. Ona görə də bu etiqad görsədir ki, onların bu etiqadı fasid və batil etiqad. Necə ki, başqa sifətlər kimi. Dedi ki, əli nəyə yozurdular? Qüdrətə və ya neymətə yozurdular. Ona görə müəllif sözünün davamında buyurur ki, və lə izələtə lilləfzi lxəbəri əmmə tərifu ləqəb. وَتَدَعُهُ عَلَيْهِ بِتَعْوِيلٍ مُنْكَرٍ Həmçinin olmaz, ləfsi yozmaq, nəyə? Ərəblərin başa düşdüyündən qeyri mənaya və münkər bir məna gətirib, ərəblərin başa düşdüyündən qeyri bir mənaya yozmaq olmaz onun. Ona görə fikir versək, məxluqatın sifətlərinə gələndə, məxluqatın sifətlərində yozmurlar, deyirlər. Deyəndə ki, Quran-ı Kərimdə gəlib ki, Allah Taala buyurub ki, وَالْمَلَائِكَةُ بَاسُطُ اَيْدِيهِمْ Mələklər əllərini uzadırlar və ya açırlar. Mələklərin əllərinin olmağı sübut olunub Quranda. Sübut olunub. Yaxşı, soruşanda ki, elə isə mələklərin əlləri necədir? İnsan əlinə bənziyir, yox. Böyüdür, uzundur, neçə barmaq var. Nə deyirlər? Deyir, necə gəlib, elə qəbul edirik. Məxluqa gələndə deyirlər ki, necə gəlib? Elə qəbul edir. Bilmirik, məxluqu görmə, deyirlər ki, mələkləri görməmişik. İnsana gələndə demək olar, vəsf eləmək olar keyfiyyətini. Bilirik, tutaq, məsəl üçün, insan bir kimsənin gəlməyini deyirsən ki, filan kəs gəldi. Sonra yeni sual edir. Necə gəldi? Keyfiyyəti haqqında sual yaranır. Tez gəldi, qaçaraq gəldi, yavaş-yavaş gəldi. Amma mələk gələndə mələk qeybdir deyə deyirlər ki, bilmirik, qeybdir. Amma Allah Taalanın ad və sifətlərinə gələndə görsən ki, necə fasid və xəbis etiqad daşıyırlar. Halbuki Allah Taalanın ad və sifətləri də qeybdir. Bilmirik keyfiyyətini. Demirik mənasını bilmirik. Mənasını bilirik.
ərəb dilində gəlibsə məna, ləfz necə gəlibsə, o cür başa düşürük. Ona görə müəllif sözünün davamında nə deyir? Deyir ki, və yücrunəhu ələ zahir. Zahirən necə gəlib, elə qəbul edirlər. Ona görə əksər Quran və sünnədə gələn dəlillərin əksəriyyəti zahirən götürülür. Zahirən bütün dəlillər zahirən qəbul edir. Zahirən, yəni zahirən nə başa düşülür, o götürülür. Ona görə ad və sifətlər necə gəlib zahirən, o cürdə qəbul edirik. Axtarmırıq. Necə ki, bəzi batil firqələr kimi. Bir söz deyəndə deyir ki, onu həmən zahirən götürmək olmaz. Onun batini var və zahiri var. Necə ki, zəlalət firqələrinin əksəriyyətinin etiqadında var bu söz. Zahiri var, batini var. Onlara sual verilir ki, Allah Taala bu ayələri nazil edib. Peyğəmbər s.ə.v bu hədisləri bizə tövsiyə edib və bizə nəql olub səhabələrdən. Allah Taala bilir ki, Quranı nazil edib nə üçün? Liyəddəbbəru ayələrini biz düşünək, dərk edək. Heç ola bilərmi ki, Allah, əgər zahirən Allahın sifətləri Quranda çəkilən kimi olmasın və Allah Taala da onu bəyan etməsin. Nə qədər ayələr var Allah Taalanın ad və sifətləri haqqında. Əgər onun zahirən mənası başa düşülən deyildisə, Allah Taala niyə istisna etmirdi? Hansı ayədə gəlib ki, Quranın bütün ayələrini dərk edin, yalnız sifətlər haqqında olan ayələr istisna edin? Və necə ola bilər ki, Allah Taala ayələri nazil edib, Peyğəmbər sallallahu əleyhi və səlləm ümmətinə çatdırıb və səhabələr Peyğəmbər sallallahu əleyhi və səlləmin yanında ola-ola onu zahirən başa düşüblər. Əgər başa düşməsəydilər, necə ola bilər ki, heç soruşmayıblardı, ya Rasulallah, ayələrdə və ya adların, Allah Taalanın ad və sifətləri haqqında keçən bu ayələrdə batini mənası nədir? Heç soruşublar, xeyr. Necə zahirən gəlib, elə də qəbul ediblər. Çünki dedik ki, əksər və ya istəsən deyək, hamısı, Quran və sünnədə gələn dəlillər hamısı zahirən necə başa düşülürsə elədir. Və nəyə ehtiyac olubsa təfsirinə, Peyğəmbər s.ə.v onu açıqlayıb öz hədislərində. Ona görə Şeyx İslam İbn Teymiyyə deyir ki, hər bir inkar edən təşbih edəndir. Hər bir inkar edən təşbih edəndir və hər bir təşbih edən, yəni oxşadan inkar edəndir. Nə üçün? Şeyx Rabi açıqlamasında deyir ki, çünki inkar edən dəlilin zahirindən elə başa düşür ki, oxşadır və qaçır, yozur onu, təhrif edir, inkar edir və qaçır, başqa bir təşbihə düşür. Çünki bir təşbihi qoyub, başqa bir təşbihə tutur. İstər əl dedikdə təşbihdən qorxduğu üçün onu neymətlə vəsf etdiyində, yenə keyfiyyət, qüdrət dedikdə yenə keyfiyyətlə vəsf etmiş olur. Ona görə hər inkar edən oxşadandır, hər oxşadan inkar edəndir. Eləcə də oxşadan Allah Taalanın ad və sifətlərini, məxluqatın sifətlərini oxşatmaqla ayələrdə, dəlillərdə gələn zahiri mənanı nə etmiş olur? İnkar etmiş olur. Ayələrdə, dəlillərdə gələn zahiri mənanı inkar etmiş olur. Və biz dedik ki, isbat edirik Allahın sifətlərini isbat edəndə onun vücudunu, varlığını isbat edirik. Həmçinin mənasını bilərək, mənasını bilirik. Lakin nəyi inkar edirik? Keyfiyyət haqqda olan elmimizi, yəni necəliyini, keyfiyyətini bilmirik. Ona görə müəllif buyurur ki, daha doğrusu Şeyx Rabi Hafizullah buyurur ki, necə İmam Məlik deyib, elə deyirik. Soruşanda ki, istiva necədir, Allah Taalanın yüksəlməyi necədir, deyir ki, əl-istiva məlum. İstiva məlumdur. Vəl-keyfu məchul. Onun keyfiyyəti isə məchuldur, yəni bilmirik. Və sualu anhu bidəa. Və onun haqqında sual vermək bidəətdir. Ona görə müəllif nə deyir? Keyfiyyət haqqında, yəni keyfiyyət haqqında elmimizin olmadığına işarə edərək deyir ki, və yuqirruna bi anna ta'wiluhu la ya'lamuhu illa Allah. İqrar edirlər ki, onun, yəni keyfiyyətin təvilini, yəni təfsirini yalnız Allah Taala bilir. Çünki təvil bir mənası da nədir? Təfsirdir. Yəni təfsirini yalnız Allah Taala bilir. Və sonra müəllif dəlil gətirib. Deyir ki, necə ki həmsinin Allah Taala
elmdə mükəmməl səviyyəyə çatmış alimlər haqqda buyurduğu kimi var rasixuna fil ilmi yəqulun əmənnə bihi kullun min indi rabbinə və mə yəzzəkkəru illə ulul əlbəb. Həmçinin elmdə yüksək səviyyə, mükəmməl, qüvvətli bir səviyyə çatmışlar. Yəni, alimlər deyərlər ki, hamısına iman etmişik. Keyfiyyətini bilsək də, bilməsək də. Nə qarid olub Allah taladan? Hamısına iman etmişik. Hamısı Allah taladandır, Rəbbimizdəndir. Yalnız ağıl sahibləri xatırlayar, ibrət alar. Bu ayənin oxunuşunda iki qirayət var. Bu ayənin oxunuşunda iki qirayət var. Və bir qirayətdə, necə ki sələflər oxuyub, وَمَا يَعْلَمُ تَعْو۪يلَهُ اِلَّا اللّٰهُ Onun təvilini, təfsirini ancaq Allah bilir. Burada dayanardılar. Yəni, vurğunu لَا يَعْلَمُ تَعْو۪يلَهُ اِلَّا اللّٰهُ da vurardılar. Yəni, dayanardılar. Yəni, onun keyfiyyətini yalnız Allah da ala bilər. Və sonra davam edərdilər. وَالرَّاسِخُونَ فِي الْاِلْمِ يَقُلُونَ Yəni, elmdə müəyyən səviyyə çatmış alimlər deyər ki, hamısına iman etmişik. İkinci qirayət İbn Abbasın qirayətidir və bir neçə alimlərin qirayətidir. Necə oxuyarlar? وَمَا يَعْلَمُ تَعْو۪يلَهُ اِلَّا اللّٰهُ وَالرَّاسِخُونَ فِي الْعِلْمِ Onun təvilini yalnız Allah da ala bilər və elmdə mükəmməl, yəni qüvvətli, mükəmməl elmdə o yüksək səviyyə çatmış alimlər. Hər iki qirayət səhihdir. Lakin təfsirində, yəni bu cür oxunuşda deyilişdə alimlər buyurublar ki, birincidə, yəni vurğunu ancaq Allah Taalanın ləfsində də saxlasan, və mən yələmu təvviləhu illallah, yəni keyfiyyətini ancaq Allah Taala bilir bu ad və sifətlərin və ya bu mənaların keyfiyyətini ancaq Allah Taala bilir. Lakin ikinci qirayətlə oxusan, yəni alimlər nəyi bilir? Təfsirini, açıqlamasını, keyfiyyətini yox, təfsirini, açıqlamasını bilir. Lakin, yəni ümumilikdə sözün mənasını bilir, lakin keyfiyyətini bilmirlər, hər iki qirayətdə olsa belə. Və sonra şeyx buyurur ki, müəllifin gətirdiyi bu qaydalar göstərir ki, biz Allahın ad və sifətlərində necə ispat edirik, necə Allah Taala buyurub, necə sabit olub Quranda, necə sabit olub Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsində dəyişmədən, inkar etmədən, keyfiyyətinə varmadan və oxşatmadan. Budur əhl-i sünnənin etiqadı və sonra müəllif yenə kiçik bir qaydalar zikr edəcək. Ondan sonra Allah Taalanın kəlamı haqqda olan mövzuyə keçəcək. Onu da gələn dərsimizə saxlayırıq. Allah Taala bizi eşidir, faydalardan istəyin. Əqulu mə təsməun və əstəxfirullah əli və ləkum və lisər müslümin kulludən fəstəxfiru. İnnəhu huvəl-qafur.